Xoş gördük, hörmətli həmkarlar. Bugün biz müəllimlərin işə qəbulu və sertifikasiyaya hazırlaşanlar üçün nəzərdə tutulmuş tarixin giriş, tarixin əsas anlayışlar və tarixin tədqiqat üsulları mövzusuna aid olan testləri təhlil edəcəyik. Xatırladaq ki, bu mövzu Azərbaycan Respublikası Təhsil İnstitutunun çərçivə proqramı əsasında hazırlanmışdı və qəbula salınmışdı. Birinci sualdan başlayırıq. Uyğunluğun gözlənildiyi variantı soruşur bizdən. A bəndinə baxaq. Cəmiyyətin tarixini maddi mənbələr əsasında öyrənən elm etnografiya yox, arxeologiyadır. Bunu çıxırıq. B-ni saxlayaq hələ ki. Qədim xalqların həyatını heraldika yox, etnografiya öyrənir. Bunu da çıxırıq. Qədim pulları öyrənən elm antropologiya yox, numizmatikadır. Tarixi hadisələri ardıcıllıqla öyrənən elm etnologiya yox, xronologiyadır. B bəndimizdə isə qədim yazıları epigrafika elmi öyrənir. Bu bizim doğru cavabdır. İkinci sualımıza baxaq. Aşağıda verilmiş tarixi anlayışları kiçikdən böyüyə doğru sıralayın. Rüb, era, əsr və minillik. Baxırıq. Minilliyi adından bəllidir, minildir. Əsr, 100 ildir. Rüb isə 25 ildir. Qalır burada indi eranın dəqiq bir ölçüsü yoxdur, neçə ildir. Dəqiq ölçüsü yoxdur və eranı müəyyən edən başlanğıcı və sonunu müəyyən edən cəmiyyətin həyatında baş verən çox-çox önəmli bir hadisədir. Bu hadisən, misal üçün, İsa Peyğəmbərin anadan olması deyir ki, bizim eranın başlanğıcı hesab olunur. Biz 2023-cü ildə yaşayırıq, hələ də bizim era davam edir. Heç kim zəmanət verə bilməz ki, məsələn, günü sabah dünya tarixində o qədər önəmli bir hadisə baş verir ki, artıq bu bizim era başa çatmış olar və yeni era başlamış olar. Amma bu halda baş verə bilər ki, milyon illərlə cəmiyyət həyatında o qədər də önəmli hadisə baş verə bilməz və bizim era ilə İsa Peyğəmbərin anadan olmasından başlamış olan bizim era milyon illərlə davam edə bilər. Bu qeyri-müəyyənlik olduğuna görə era il hesabında ən böyük anlayış kimi qəbul olunur. Ən böyük anlayış. Ona görə də bunu biz ən böyük vahid kimi qəbul edəcəyik. Sıralamanı isə belə aparırıq. Rüb 25 il olduğuna görə birinci gəlir, ən kiçik. Əsr 100 ildir. Üçüncü gəlir, minillik dördüncü gəlir, era ən böyük anlayış olduğuna görə ikinci gəlir. 1, 3, 4, 2. Doğru cavab D bəndi. Üçüncü sual. Aşağıda verilmiş tarixi köməkçi fənləri aid olduqları variantlar üzrə uyğunlaşdırın. Tarixi köməkçi fənlər verilib, biz onları aşağıdakı anlayışlara uyğunlaşdırmalıyıq. Baxırıq, qədim yazıları öyrənən elm hansıdır? Biz onu yuxarıda qeyd etdik. Epigrafika. Metal pul və sikkələri öyrənən elm hansıdır? Numizmatika. Tarixi hadisələri ardıcıllıqla öyrənən elm, təbii ki, xronologiya. Xalqların həyatını öyrənən elm, etnografiya. İnsanın yaranması və insanın inkişafını öyrənən elm isə antropologiya. İnsanlar həyatını və inkişafını maddi mənbələr əsasında öyrənən elm isə arxeologiyadır. Doğru bəndimiz 1-ə B, 2-ə F, 3-ə C, 4-ə A, 5-ə D. B bəndimiz doğru cavabdır. Dördüncü suala baxaq. Miladi təqvimin başlanmasından hicri təqvimin başlanmasına qədər neçə il keçmişdir? Hicri təqvimin başlanması miladın 622-ci ilində baş verdiyinə görə elə 622 il keçmişdir. Doğru cavabımız C bəndi hesab olunur. Çünki miladi təqvim 1-ci ildən başlayır. Hicri təqvim isə miladın 622-ci ilində baş verdiyinə görə elə miladın başlamasından hicri təqvim başlamasına qədər 622 il keçib. Aşağıda verilmiş şərtlərdən neçəsi doğrudur? İl hesabında istifadə olunan vahidlərin böyüklük və kiçiliyinə görə 5 bəndimiz var. Onların o mühakimələrdən hansının doğru, hansının yanlış olduğunu aydınlaşdıraq. Minillik kiçikdir əsrdə. Təbii ki, doğru deyil. Minillik əsrdən böyükdür.
Era böyükdür, minillikdən bəli, yuxarıda qeyd etdik ki, era il hesabında ən böyük anlayış kimi qəbul olunur. Ona görə bu bəndimiz doğru cavabdır. Əsr kiçidir, minillikdən. Əsr 100 ildir, minildə 1000 ildir. Ona görə də bu bəndimizdə doğru cavab hesab olunur. Əsr kiçikdir, 100 illikdən. Xeyr, ikisi də eyni anlayışdır. Bu da yanlış qəbul olunur. Rüb kiçikdir əsrdən. Bəli, rüb 25 ildir. Əsrdə 100 il olduğuna görə rüb əsrdən kiçik hesab olunur. Neçəsi doğru deyirsə, 1, 2, 3 dənəsi doğrudur. Cavabımız B bəndi. 6-cı suala baxaq. Aşağıdakı tarixlərdən hansı cari günümüzə ən yaxın olandır? Yəni, biz hal-hazırda yaşayırıq bizim eranın 2023-cü ilində. Bu tarixlərdən hansı bizim günümüzə ən yaxın olanı soruşursa, biz zaman oxuna nisbətən hansının bizə yaxın, hansının bizə uzaq olduğunu aydınlaşdıracaq. Ümumiyyətlə, bu tipli suallarda çalışın variantlardan bizim era və bizim eradan əvvəl olanları ayrı-ayrı qruplaşdırasınız. Məsələn, mən bizim eradan əvvəl olanları göy düzbucaqlı içərisində, bizim era olanları isə qırmızı düzbucaqlı içərisində verəcəm. Cari günümüz 2023-dür. Təbii ki, variantlar içərisində bizim era varsa, deməli, biz bütün eradan əvvəl olanları çıxmalıyıq. Çünki bizim cari günümüzə ən yaxın olanı soruşursa, bizim era olan variantı qoyub da, eradan əvvəl olan variantlar arasında nəsə axtarmaq vaxt itkisidir. Ona görə də eramızdan əvvəl olanları biz çıxırıq. 2 ədəd bizim era aid tarix qalıb. 1850 və 1950. Təbii ki, bizə yaxınlıq cəhətdən hansı olacaq? 1950 bizim doğru cavabımız olacaq. Bizə əgər təmizliyə şərti indi başqa cür qoyaq. Yazsaydı ki, burada cari günümüzə ən yaxın yox, ən uzaq yazsaydı. Ən uzaq yazanda artıq biz variantlarda eramızdan əvvəl və bizim era varsa, biz uzaq soruşursa, bizim eraları çıxacaq burada. Və eramızdan əvvəllər içərisində biz düzgün bəndi axtaracaq. Eramızdan əvvəl olan tarixlərdə belə bir şey var ki, qeyd edirik ki, tarix eramızdan əvvəl böyükdən kiçiyə doğru gəlir. Yəni, böyük olan tarix qədimdə baş vermiş tarixdir. Bizdən əgər uzaq olan tarixi soruşarsa, eramızdan əvvəl olan tarixlər içərisində ən böyük ədəd hansıdırsa, ən böyük ədədə malik olan tarix hansıdırsa, o bizim düzgün bəndimiz olacaq. 590, 1792 nisbətən bizə daha yaxın tarixdir. 1792, 2003-ə nisbətən bizə yaxın tarixdir. Amma 2003-cü il bu variantlar içərisində bizə ən uzaq tarixdir. 7-ci sual. Aşağıdakı tarixlərdən biri digər tarixlərə nisbətən milad təqvim başlanğıcına daha yaxın tarixdir. Biz 6-cı sualda cari günümüzə ən yaxın olanı müzakirə etdik. İndi isə milad təqviminin başlandığı tarixə ən yaxın tarixi soruşur sizdən. Milad təqvim başlayıb nə vaxt? 1-ci ildə. Belə bir ixtiyari zaman oxuda çəkək, onun üzərində müzakirə aparaq. Məsələn, bu olsun bizim 1-ci il. Yəni, miladımızın Milad təqviminin başladığı tarixdir orada. Və eradan əvvəl və bizim era anlayışlarını bu zaman oxunda sağ və soluna yerləşdirəcəyik. Solda bizim təqvim başladığı nöqtədən sola gedən tarix eramızdan əvvəldir. Sağa gedən tarix isə bizim eradır. Bu, hər kəsə bəllidir. Yəqin ki, bunu deməyə ehtiyac yoxdur. Verilib. Eramızdan əvvəl 590. Təxminən indi bunu yerləşdirək burada. 590. Bizim eranın 960-cı ili. Belə bir ayıraq. Eramızdan əvvəl 323. Təbii ki, 590-ı biz burada qeyd etdiksə, 323-ü 590-dan biraz bizə yaxın qeyd edəcəyik. 323. Bizim eranın 325-i. Bizim eranın 960-ını burada qeyd etdik.
Bizim eran 325-də təbii ki bundan biraz 1-lə 960-ın arasında. Təbii ki biraz qeyri-də olsa da bu yerləşdirməmiz, amma əsas odur ki variantı düzgün alınsın. Bu əslində bizim birinci qaydamızdır, ikinci qaydanı da mən sizə deyəcəm. Y bəndimiz isə bizim eran 490. 490, 325 ilə 960 arasında yerləşdiyinə görə bunu burada qeyd edəcəyik. 490. Milad təqvim başlanğıcına daha yaxın olan hadisəni soruşur burada. Demək, milad təqvim başlayıb burada. İki hadisə yaxınlığında qaldı. Biri 323-dür bizim eradan əvvəl, biri də 325-dir bizim era. Bizim eradan əvvəl 323-dən birinci ilə qədər 323 il keçib, bizim eranın 325-ci ilindən milad təqvim başladığı birinci ilə qədər 325 il keçib. Deməli, daha yaxın olan hansı olacaq? Daha az müddət keçən hadisə. Yəni, 323-cü il. 8-ci sual. Aşağıda vermiş variantların hansında birinci sütunda verilən tarixin açıqlaması ikinci sütunda doğru ifadə edilmişdir? 586-cı il bizim erada verilib. 6-cı əsrin 3-cü rübü. Doğrudurmu? Bəli. Çünki bir rübdə qeyd etdiyimiz kimi 25 il var. 1-dən 25-ə, 25-dən 50-yə, 50-dən 75-ə, 75-dən də 100-ə. Və 86 da son iki tarixə baxaraq hər zaman ümumiyyətlə rüb anlayışını təyin edən zaman son iki rəqəmə baxmaq lazımdır burada. 86 da 75 ilə 100-ün arasında yerləşdiyinə görə həqiqətən də bu 4-cü rüb hesab olunur və bu bəndimiz nədir? Yanlışdır. Burada isə 3-cü rüb deyib. 1299 13-cü əsrin əvvəli. Eramızın əvvəl qabağında yoxdursa, deməli bizim eradır. Bu bizim erada qeyd olunursa 13-cü əsrin əvvəli yox, sonudur. Amma eramızdan əvvəl olsaydı 1299, həqiqətən də 13-cü əsrin əvvəli kimi götürmək olardı. Eramızdan əvvəl 605-ci il. Eramızdan əvvəl 7-ci əsrin 1-ci rübü. Eramızdan əvvəl rüblərdə isə tərsinədir. Məsələn, 100-dən 75-ə 1-ci rübdür. 75-dən 50-yə 2-ci rübdür, 50-dən 25-ə 3, 25-dən də 1-ə 4-cü rübdür. 605-də bayaq qeyd etdi ki, rüb anlayışını təyin edən zaman son 2 rəqəmə baxırıq biz. 5-ci il. 5-ci il hansı intervalda yerləşir? 25 ilə 1-in arasında yerləşdiyinə görə bu 4-cü rübdür artıq, 1-ci rüb deyil. Ona görə bu da yanlışdır. Deyini saxlayaq, yəyə baxaq. 626-cı il 7-ci əsrin 3-cü rübü. Qeyd etdik ki, bizim eranda rüb anlayışını qeyd edək. Bizim erada rüb 1-dən 25-ə qədər 1-ci rüb, 25-dən 50-yə qədər 2-ci rüb, 50-dən 7-75-ə 3-cü rüb, 75-dən də 100-ə 4-cü rüb hesab olunur. Vermiş tarixdə son 2 rüb anlayışını təyin etməkdən ötürü son 2 rəqəmə baxırıq, 26. 26 harada yerləşir? 25 ilə 50-nin arasında yerləşdiyinə görə 2-ci rübdür, 3-cü rüb deyil. D bəndinə qayıdaq. Eramızdan əvvəl 590, eramızdan əvvəl 6-cı əsrin 1-ci yarısıdır. Doğrudur. Niyə? Çünki tarix əgər eramızdan əvvəl gəlirsə, 100-dən 1-ə qədər biz bir əsr kimi təsəvvür etsək və onu həmin əsri ortadan bölsək, 100-dən 50-yə qədər olacaq birinci yarı, 50-dən 1-ə qədər olacaq ikinci yarı. Bu, bizim eradan əvvələ aiddir. Bizim erada isə tərsinədir. 1-dən 50-yə qədər olacaq birinci yarı, 50-dən 100-ə qədər olacaq ikinci yarı. Burada da 590, 50 ilə 100-ün arasında yerləşdiyinə görə, eramızın əvvəldə qeyd etdiyinə görə, həqiqətən də 6-cı əsrin 1-ci yarısı olması doğru bənddir. 9. İbtidaizmə quruluşundan fərqli olaraq quldarlıq cəmiyyətində. Quldarlığın ibtidai icmadan fərqini soruşur. Bu tipli suallarda bəzən ibtidai icmanın sizdən quldarlıqdan fərqli olan cəhətlərini soruşa bilər, qarışdırmayasınız.
elə bir variant tapmalıyıq ki, həmin amil quldarlıqda olsun, ibtidai icmada olmasın. İstehsal təsərrüfatının yaranması ibtidai icmada var. Yaranma bir dəfə yaranır nəsə. Yəni bir şey iki fərqli dövrdə təkrar-təkrar yarana bilməz. Yaranma varsa o oxşar deyil, fərqli cəhət ola bilər. Amma bu istehsalın yaranması quldarlığı ibtidaidən fərqləndirən yox, ibtidaini quldarlıqdan fərqləndirən cəhətdir. Dini inancların mövcud olması fərqli xüsusiyyət deyil, oxşar cəhətdir. Dini inanc bəşər tarixinin bütün dövrlərində mövcuddur, fərqli-fərqli formada mövcud olub. Dini inancın növünü yazmır, ümumi anlayış kimi qeyd edirsə burada, bu hər ikisi üçün oxşar cəhətdir, fərqli cəhət deyil. Tayfalar arasındakı ticarətin mövcud olması, bəli, tayfa anlayışı ibtidai icmada da var, feodalizmdə də olub, hətta kapitalizmdə də olub. Ona görə də bu oxşar cəhətdir. Tayfalar arası müharibələr başlamışdır. Başlama da bir dövrə aiddir. Yəni, biz yuxarıda qeyd etdiyimiz kimi nəyinsə yaranması, nəyinsə meydana gəlməsi, nəyinsə başlaması iki dövr üçün ortaq cəhət ola bilməz. Bu, iki dövrdən birində meydana gəlməlidir. Tayfalar arası müharibələrin başlaması ibtidai icmaya xas olan anlayışdır. Y bəndimizdə cəmiyyətdə istismar olunan təbəqə mövcud olmuşdur, bəli, amma indi baxaq bura. İbtidaizmə quruluşunun əsas amillərdən biri odur ki, istismar yoxdur orada. Hər kəs bərabərdir, hər kəs ümumi icma üçün işləyir, müəyyən vəzifə bölgüləri var və qul yoxdur. Heç kim istismara məruz qalmır ibtidai icmada. Quldarlıqda amma adından bəli, quldarlıq. Yəni bir istismar olunan təbəqə var orada, qul təbəqəsi var orada. İstismarın mövcud olması ibtidai icmada yoxdur, quldarlıqda var. Deməli, istismar olan təbəqə, yəni qulların mövcud olması quldarlıq quruluşunu ibtidai icmadan fərqləndirən cəhətdir. Yey bəndi. 10-cu suala baxırıq. Aşağıda verilmiş variantlardan hansında birinci sütunda verilən tarixin açıqlaması ikinci sütunda doğru ifadə edilmişdir. Analoji testi biz yuxarıda işlədik, ona aid bir dənə də işləyək. Bizim eranın 996-cı ili 10-cu əsrin 3-cü rübə qeyd etdik ki, rübə anlayışı 25 ildir. Bizim erada 1-dən 25-ə 1-ci rüb, 1-dən 25-ə 1-ci rüb, 25-dən 50-yə 2-ci rüb, 50-dən 75-ə 3-cü rüb, 75-dən də 100-ə 4-cü rübdür. Bu bizim eradır. Bizim eradan əvvəl isə tərsi nədir? 100-dən 75-ə 1-ci rübdür, 75-dən 50-yə 2-ci rübdür, 50-dən 25-ə 3-cü rübdür, 25-dən də 1-ə 4-cü rübdür. 996 rübdə dedi ki, son iki rəqəmə biz baxacaq burada. Həm əsrin yarısını təyin edən zaman, həm də ki, rüb anlayışını təyin edən zaman son iki rəqəmə biz baxacaq burada. Deyək ki, 13-cü əsrin 3-cü rübü. Baxırıq bizim eraya. 96 haradadır? 75 ilə 100-ün arasındadır. Deməli, bu 3-cü rübü yox, 4-cü rübdür. Yanlış. 1428 deyək ki, 14-cü əsrin 2-ci yarısıdır. Baxaq görək. Heç burada 28-ə baxmadan da 1428-in 14-cü əsr olmadığını görürük. 1428-ci il 15-ci əsrin 1-ci yarısıdır. Çünki 28 1-dən 50 arasında birinci yarıya düşür. 15-ci əsrin birinci yarısı. Bu da yanlışdır. Eramızdan əvvəl 323-cü il, eramızdan əvvəl 4-cü əsrin birinci rübüdür. Eramızdan əvvəl deyirsə, aşağıdakına baxaq. 23 ara düşür, 25 ilə 1-in arasına. 4-cü rübdür, birinci rüb deyil. Çıxdıq bunu, saxlayaq bunu, yeyə baxaq. Eramızdan əvvəl 192-ci əsrin sonu. Eramızdan əvvəl 190. 90 düşür ardasa 100 ilə 75 arasına, yəni 100 ilə 50 arasına düşür və ikinci eramızdan əvvəl dediyinə görə ikinci əsrin başlanğıcı da sonu deyil. Amma 190 bizim erada olsaydı, bəli o 190-cı il ikinci əsrin sonu hesab oluna bilərdi. D bəndində isə 605 eramızdan əvvəl 7-ci əsrin ikinci yarısı eramızdan əvvəllərdə yarı anlayışlarını qeyd edək. Bu olsun bizim era. Bizim erada 1-dən 50-yə qədər 1-ci yarı, 50-dən 100-ə qədər 2-ci yarıdır.
Eramızdan əvvəl isə 100-dən 50-yə qədər birinci yarı, 50-dən 1-ə qədər ikinci yarıdır. 0-5 baxırıq bura. 0-5 harada yerləşir? 5, 50 ilə 1-in arasında. Deməli, ikinci yarı olması şərti doğru cavabdır.